Səfqala dəhallar Nazirliyi artıq 15 ildir ki, vətəndaşların təhlükəsizliyini təmin edir. 15 yaşını qeyd edən nazirlik əməkdaşlarına prezidentin zəręncamı ilə ali hərbi və ali xüsusi rütbələr verilib. Dövlət başçısının tapşırığına uyğun olaraq əhalinin təhlükəsizliyinin təmin olunması və mövcud problemlərin aradan qaldırılması məqsədi ilə Fövqəladə hallar Nazirliyi fəaliyyət dairəsini genişləndirib. İşğaldan azad edilmiş ərazilərimizdə müvafiq strukturların təşkilinə başlayıb. Artıq Nazirliyin Dövlət yanğından mühafizə xidmətinin Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa, Kəlbəcər şəhərlərində və Xocavənd rayonunun Hadrud qəsəbəsində hissələri fəaliyyət göstərir. Bütün hissələr xidmət yüksək səviyyədə həyata keçirilməsi üçün müvafiq texnika və avadanlıqlarla təchiz edilib. Bundan əlavə Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidmətinin Qarabağ Regional Dövlət Yanğın Nəzarəti İdarəsinin müvafiq bölmələri Füzuli, Cəbrayıl, Zəngilan, Qubaqlı və Xocavənd rayonlarında fəaliyyətə başlayıb. Azərbaycan Qlobal Dağlar Nazirliyinin şəxsi heyəti həm ölkə ərazisində, həm də sərhədlərimizdən kənarda baş verən təbii və texnogen hadisələrə sərgilədiyi çevik və operativ reaksiya ilə fərqlənib. Məsələn, Mingəçevir suelektrik stansiyasının ərazisində baş vermiş torpaq sürüşməsi zamanı yaranmış təhlükənin operativ şəkildə aradan qaldırılması, Azərbaycan İstilik Elektrik Stansiyası Məhdud Məsuliyyətli Cəmiyyətinin Açık Paylayıcı Qurgular Stansiyasının transformatorunda və 6-cı enerji blokunda yanğınla nəticələnən layış zamanı yaranmış təhlükənin operativ şəkildə aradan qaldırılması. Bakı şəhərindəki Nağçivanı və Murtuza Muxtarov küçələrinin kəsişməsində tikilən 16 mərtəbəli yaşayış binasının uçması nəticəsində əmələ gəlmiş dağıntılar altından insanların xilas edilməsi, neft emalı zavodunda yanğının söndürülməsi, Xəzər dənizində yerləşən Bulla dəniz yatağında baş vermiş qəzanın aradan qaldırılması, Binəqədi rayonunda yerləşən çoxmərtəbəli yaşayış binasında, Sədərək, Diqlas, Evrahom ticarət mərkəzi lərində Sobsan Boya fabrikində baş vermiş yanğınların söndürülməsi, Günəşli yatağındakı 10 saylı dərin dəniz özülündə baş vermiş qəzanın və Azneft istehsalat birliyinin neft yığım məntəqəsində baş vermiş hadisənin nəticələrinin aradan qaldırılması, meşə sahələrinin və zəmlərin yanğından qorunması onlarla digər belə əməliyyatlar zamanı Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri əsil peşəkarlıq nümunəsi göstəriblər. Nazirlik üçün son dərəcə çətin sınaqlardan biri 2010-cu ildə Aran bölgəsində baş verən daşqınlarla bağlı olub. Kür və Aras çaylarının səbəb olduğu daşqınlar böyük itkilərə səbəb ola bilərdi. Fövqəladə hallar Nazirliyinin qüvvələri öz yüksək peşəkarlığını nümayiş etdirərək daşqın sularının sürətlə irəlilədiyi günlərdə insan itkisinə yol vermədi. Əhalinin təxliyəsini, bənd vurma və sahil bərkitmə işlərini uğurla həyata keçirdi. Azərbaycan prezidentinin müvafiqsərəncanını Əsasən subatsma bölgəsində çoxsaylı yeni evlər inşa olundu, yaşayış massivləri salındı. Yenidən qurulan infrastrukturun, sosial və yaşayış obyektlərinin təhlükəsizliyinin təmin edilməsi məqsədilə bərpa və gücləndirmə işləri həyata keçirildi. 2012-ci ilin may ayında Zaqatala, Balakən və Qax rayonlarında, 2019-cu ilin fevral ayında Şamaxı, İsmayıllı və Ağsu rayonlarında baş verən güclü zəlzələ yenidən Fövqəladə Hallar Nazirliyini sınaq qarşısında qoydu. Təbii fəlakət nəticəsində tikililərə xeyli ziyan dəysə də, xoşbəxtlikdən insan tələfatı və ya ciddi xəsarət alanlar olmadı. Səfgaladə Hallar Nazirliyi bu 15 il ərzində Rusiyada, İsraildə, Gürcüstanda baş vermiş meşə yanğınları, Pakistan, Rusiya, Əfqanıstan, Serbiya, Bosniya və Herseqavinada da daşqınlar. Türkiyənin Van vilayətində, İran'da baş vermiş zəlzələlərin nəticələrinin aradan qaldırılmasında yaxından köməkliyi göstərib.